Salam, axşamınız xeyir. Matinedə qonaq verilişi efirdədir. Bu veriliş bizim xüsusi buraxılışımızdır. Bu dəfəki verilişimiz regional televiziyalara dəstək Assosiasiyası tərəfindən hazırlanıb. Biz bugün Gürcüstanda turizmin inkişafı potensialından və Avropa tələblərindən. Bundan əlavə, Gürcüstanın asosiallaşma müqaviləsinə imza atması ilə öhdəliyinə götdüyü öhdəliklərdən danışacağıq. İyunun 27-sində imzası atılmış sənəd, sənəddə turizmə böyük yer ayrılıb. Sənədin 9-cu fəslində oxuyuruq ki, tərəflər turizmin inkişafı üçün əməkdaşlıq edəcəklər, İqtisadi inkişaf və işlə təmin olma məsələləri tərəfindən də bir-birləri ilə əməkdaşlıq edəcəklər. Konkret olaraq Acara bölgəsində Avropalı turizm üçün hansı şəraitlər var? Bundan əlavə, turizmin industriyası inkişafı hər bir vətəndaş üçün nə kimi yaxşılıq gətirə bilər? Bundan əlavə, ölkəmizdə Avropa İttifaqı ölkələrindən gələn turistləri ən çox nə cəlb edir? Ekoturizm, etnoturizm, agroturizm, yay yoxsa qış kurortları, hansı onları daha çox cəlb edir? Mövzu haqda ətraflı söhbət aparmaq üçün studiyamıza Acara Turist Departamentinin rəhbər müavini Mamuqa Berdinişvilini və turizm məsələləri üzrə ekspert Roston Bericeni dəvət eləmişik. Axşamınız xeyir olsun. Çox təşəkkür edirik ki, vaxt tapıb bizim canlı yayıma qonaq olmuşuz. Elə buradaca tamaşaçılara müraciət eləmək istəyirəm. Əgər sizə hansısa məsələ maraqlı gələrsə və mən özüm də düşünürəm ki, Acarada turizm sahəsi çox aktualdır. Yerli sakinlər də bunu maraqlı hesab edirlər. Odur ki, bizə zəng vura bilərsiniz. Telefon nömrəmiz 27-69-25. Yenə də sizi salamlayıram. Əsas öhdəliklərdən danışmağa keçməzdən əvvəl. Gəlin bu real həyata haqqında danışmazdan əvvəl Gürcüstandakı turizmlə bağlı durumla həsr olunmuş reportajı izləyək. Gürcü standartları ilə Avropa standartlarının ayaqlaşması üçün nələr etmək lazımdır? Bütün bu suallara bizim reportajımızdan cavab tapa bilərsiniz. Mənim kolleqam bu haqda reportaj hazırlayıb, buyurun izləyək. Sizdə təbiətdə necə istirahət etmək olar, harada istirahət etmək olar? Acaranın turistik informasiya mərkəzinə buraya gələn turistlər əsasən bu sual ilə müraciət edirlər. Turistlər özlərini Avropada hiss etsinlər deyə hər bir obyekt müvafiq standartlara cavab verməlidir. Bu haqda Acaranın turist agentliyi məlumat verir. Agentliyin direktoru Sopio Lazişvilinin sözlərinə görə regionun ekoturizmi və kənd turizmini inkişaf etdirmə potensialı var. Bu istiqamətdə informasiya mərkəzi dünyanın 20 ölkəsində reklam təbliğat kampaniyası aparır. Acara Muxtar Respublikasının ekoturizmin inkişaf etməsi üçün çox böyük potensialları var. Bizim qorunmuş ərazilərimiz, milli parkımız, çox gözəl dərələrimiz var, təbiətimiz var. Kənd turizmi də çox aktual özünü göstərir. Amma asosiallaşma müqaviləsində nəzərdə tutulan ümumi siyasət bu artıq dövlət prioritetidir. Turizm sahəsində dövlət maraqları qorunmalıdır. Müvafiq olaraq da müəyyən standartlar qorunacaq. Mən fikirləşirəm ki, bu Avropa Birliyinin bizə qoyduğu standartlar mütləq qorunası standartlardır ki, bizim ölkəmizdə turizm inkişaf eləsin. Turist şirkətlərdən birinin rəhbəri də ekoturizmin inkişafından danışır. Johnny Sabaşvilinin sözlərinə görə, turistləri Acarada təbiət daha çox maraqlandırır, nəinki dənizdə dincəlmək. Sabaşvili düşünür ki, dövlət kəndlərdə ailə tipli mehmanxanalar hazırlamalıdır.
abadlaşdırılmış infrastruktura və bölgənin turistik mərkəzi. Bunları təbliğat etmək isə turizmin inkişafına təkan verəcək. Dəniz sezonunda Batuma çox turistlər gəlir. Amma əksəriyyəti ekoturizmlə maraqlanırlar. Əsasən də Dağlıq Acaranı gəzmək istəyirlər. Acarada elə yerlər var ki, orada ailəvi mehmanxanaları inkişaf etdirmək olar. Bizim infrastrukturamız da buna imkan yaradır. Hər bir kəndə yol gedir və biz turizmi inkişaf etdirə bilərik və elə imkan yarada bilərik ki, Avropalı turist ekoturizmlə ötürü kəndlərdə səyahət etmək üçün buraya gəlsin. Dövlət mütləq prioritetləri nəzərə almalıdır. İnfrastrukturanı bərpa edərək bələdçilər hazırlamalıdır. Belə olarsa, ölkənin asosiallaşma müqaviləsi ilə ayaqlaşması çətin olmaz, deyə Bələdçilər Asosiasiyasının rəhbəri bildirir. Teona Zoidzenin sözlərinə görə, dövlət mütləq kurort inkişafı üçün çalışmalıdır. Çünki onun fikrinə görə turizmin məhz bu sahəsi daha pul gətirən sahədir. Bilirsiniz, ilk növbədə kurort turizminə daha böyük diqqət ayrılmalıdır. Əgər limanlarımız inkişaf etsə və böyük gəmilərlə səyahətə çıxma imkanları olsa, belə xətlər açılsa, bununla da biz böyük gəmilərlə səyahətə çıxa biləcəyik, turistləri çıxarda biləcəyik. Hazırda 2000-3000 sərnişindən ibarət gəmi bizim limana daxil ola bilməz. Çünki bizdə müxtəlif texniki nasazlıqlar var. Bilirsiniz, bu gəmi ilə dənizdə səyahət etmə məşhurluğun ən böyük mənbəsidir. Avropa ilə asosiallaşma müqaviləsinə imza attıqdan sonra dövlət turizm sahəsində prioritet məsələləri aşkara çıxarmalıdır. Bilinməlidir ki, bölgə hansı biznes sahəsinə daha əhəmiyyət verir. Uzun müddətli plan üzərində işə başlanılıb. Tamaşaçılara xatırlatmaq istəyirəm ki, biz efirdə turizm haqqında danışırıq və bu sahənin ekspertlərini, mütəxəssislərini studiyamıza dəvət eləmişik. Mamuka Bezelişvili, Acaranın kurortlar və turizm sahəsinin rəhbər müavini və Rustom Berici, turizm məsələləri üzrə sərbəst ekspertdir. Cənablar, ilk sualımı cənab Mamukaya ünvanlamaq istəyirəm. Reportajdan da göründüyü kimi dövlət prioritet məsələləri aşkara çıxarmalıdır. Mənə maraqlıdır ki, siz bu məsələ üzərində işləyirsinizmi, artıq prioritet məsələləri aydınlaşdırmışsınızmı, yoxsa vəziyyət nə yerdədir? Bilirsiniz, prioritet məsələlər elə ona qədər də məlum idi. Hazırda biz sadəcə olaraq strateji planı hazırlayırıq. Təxminən bir aya bizim strateji planımız da hazır olacaq. Həmin bu strateji planda inkişaf edəsi, Acarada inkişaf ediləcək infrastruktur, turizm layihələri özünü göstərəcək. Məhz bundan sonra biz turizm sahəsinin daha geniş miqyaslı inkişafından danışa biləcəyik. Mən əvvəlcədən sizə söhbəti nədən getdiyindən danışa bilərəm. Konkret istiqamətləri mən sizə deyə bilərəm. Bunlardan biri əlbəttə ki, bizim flora və faunamızla əlaqəli olan istənilən turizm sahəsidir. Əlbəttə ki, eyni zamanda mədəniyyət və bizim adət-ənənələrimizdən bəhs edən turizm sahələri. Bunlar müvafiq olaraq ekoturizm, kənd turizmi, bu da çox vacib, bunlar da çox vacibdirlər. Buna dənizdə dincəlməkdə əlavə olunur, dənizdə istirahət eləmək. Reportajda qeyd olundu ki, dənizdə səyahət turizmi çox vacibdir. Dənizdə səyahət turizmi siyasi nöqteyi nəzərdən bu sahənin turizmin inkişafına böyük təkan verə bilər. Ümumiyyətlə, biz oyuncaqlar turizmindən də danışa bilərik, əyləncə turizmindən. Ancaq turizmin bu sahəsi ilə bizim qonşu ölkələrin dincəlməyə gələn nümayəndələri maraqlıdırlar. Siz hazırda bizim gündəmdə
inkişafı tələb olunan turizm sahələrlə danışırsınız. Amma bu turizm sahələrinin arasından prioritet məsələ seçilməlidir axı. Hansı sahəyə daha çox prioritet məsələ kimi baxacaqsınız? Prioritet sahələri necə seçirsiniz? Siz sorğular mı aparırsınız? Bu statistik məlumatları necə toplayırsınız və prioritet turizm sahəsinin prioritet istiqamətlərini necə aydınlaşdıracaqsınız? Bu halda biz mövcud turistlərin təbəqələrindən irəli gələrək danışmalıyıq. Əgər biz qonşu ölkələrdən istirahətə gələn insanların tələblərini nəzərə alırıqsa, onda bu dənizdə istirahətdir və eyni zamanda onları əyləncə turizmdə maraqlandırır. Yox, əgər biz Avropalı istirahət edən insanla danışırıqsa, Avropa ölkələri siyahısına Polşa da daxildir, Litvada. İsrail Avropaya daxil deyil, amma onların maraqları üst-üstə düşür. Belə halda biz özümüzün tarixi, mədəni keçmişimizdən danışa bilərik. Bu sahə belə turistləri daha maraqlandırır. Ekoturizmdə, kənd turizmində özünü büruzə verən flora və faunamızdan danışmalıyıq. Bəli, prioritetlər turistlərin tələblərinə irəli gələrək aşkarlanmalıdır. Siz necə düşünürsünüz? Acaranın hansı imkanları var? Hansı turizmin hansı istiqamətini daha çox inkişaf etdirə bilər ki, Avropa İttifaqını özünə cəlb edə bilsin? Əgər biz ümumi ölkənin, Gürcüstanın turizm siyasətinə dayanaraq danışırıqsa, bu əlbəttə dənizdə istirahət. Bu kurortlar bizim dəniz sahillərində mövcuddur. Cənab Rostum, Cənab Mamukanın fikri ilə razısınızmı ki, Avropa ölkələri vətəndaşlarını cəlb etmək üçün Acarada məhz dənizdə istirahət sahəsini, istiqamətini inkişaf etdirmək lazımdır? Yoxsa sizin fərqli fikirləriniz varmı? Üzr istəyirəm, Gürcüstanda deyil, mən Acaram demək istədim. Biz Gürcü siyasətinin, Gürcüstanın turizm siyasətindən danışırıqsa, o halda belə ola bilər. Dövlətin turist sahəsində prioritet sahə, istiqamət hesab etdiyi sahə dəniz və dəniz məmulatları, dənizdə istirahətdir. Yerdə qalan ekoturizm və ekoturizmlə bağlı sahələr, yəni sizin əlinizdə müəyyən sənəd, strateji plan var ki, siz həmin o sənədə istinadən deyirsiniz ki, Avropa İttifaqı ölkələrindən Gürcüstana, Avropa ölkələrini Gürcüstana cəlb etmək üçün dənizdə istirahət sahəsinin istiqamətini inkişaf etdirmək lazımdır. Bu sənədi biz, daha doğrusu desək, sifariş verən əhali yaxşı görür. Yəni bizim əlimizdə olan statistik məlumatlara əsasən bu yaxşı görünür. Statistik məlumatlara görə Acaraya istirahətə gələnlər Azərbaycandan, Türkiyədən və Ermənistandandılar. Və bu insanlar əsasən dənizdə istirahətlə maraqlıdırlar. Müvafiq olaraq da biz əgər ümumi Gürcü turizminin inkişafından danışırıqsa, dənizdə istirahət ən öndə gedən turizm sahəsidir. Bəli, bu aydındır. Ötən illərin təcrübəsində dayanaraq siz belə deyirsiniz. Amma mənə gələcək illərin fəaliyyət planı maraqlıdır. Əgər biz Avropalı turizmin gözləntilərindən və tələblərindən danışırıqsa, bu haqda məhz asosiyalaşma müqabiləsində də söhbət gedir. Orada əsasən tez inkişaf və kənd əhalisinin, kənd təsərrüfatının inkişafından söhbət gedir. Buna müvafiq olaraq da ekoturizm və ekoturizmə yaxın turizm sahələrinin inkişafına önəm veriləcək. Cənab Rostum, bəs siz necə dəyərləndirirsiniz? Sizin fikriniz də maraqlıdır.
Bilirsiniz, mən ümumiyyətcə düşünürəm ki, bazar tələbatından irəli gələrək biz turizm sahəsinin prioritet məsələlərini təyin etməliyik. Həqiqətən də bizim qonşu ölkələrimizin vətəndaşları bizim bölgəyə istirahətə gələndə prioritet sahə kimi dənizdə çimməyi, dənizdə istirahəti seçirlər və təbiətin gözdən keçirməyi də özlərinə vacib bir sahə sayırlar. Mətbəximizlə tanış olmaq istəyirlər. Avropalı turistlər isə bizim mədəniyyətimizlə maraqlanırlar. Onlar əsasən qədim mədəniyyətdən, tarixdən suallar verirlər. Bizantiya, Roma imperiyası dövründən suallar verirlər. Onlar eyni zamanda harmonial olaraq deməli dağlıq ərazi, fauna, flora kimi sahələrlə də maraqlanırlar. Mənim fikrimcə bir maraqlı turizm sahəsi də var. Bu haqda deməli strategiya özünü göstərir, təcrübələrimiz özünü göstərir, həmçinin bazar tələbatı da bunu nəzərə alır. Əsasən də yəhudilər maraqlanırlar bu sahə ilə. Bu, Gürcü mətbəxidir. Mən də hesab edirəm ki, mətbəx turizminin inkişafı çox vacibdir. Almaniyada da buna çox önəm verirlər. Belə ki, hesab edirlər ki, mətbəx mədəniyyəti, millətin mədəniyyəti onun fərdiliyindən, özəlliyindən, fərqlənməsindən cavab verir. Bizə qonaq gələn turistlərə mətbəximizi başqa istiqamətdən də tanış edə bilərik. Bununla da onlar bizim mədəniyyətimizlə, adət-ənənələrimizlə, bizim xasiyyətimizlə tanış olmuş olarlar. Mən hesab edirəm ki, mətbəx turizmi ölkəni tanış etmənin yaxşı yollarından biridir. Çox maraqlıdır. Cənab Mamuka, biz Avropa İttifaqına, inteqrasiyaya, asosiallaşma müqaviləsinin tələblərinə keçməzdən əvvəl gəlin hazırda Turizm Departamentinin fəaliyyət planından danışaq. Biz bütün bu strateji planlar haqqında yerləşdiriləcək internet portalına daxil olduq, amma orada heç bir sənəd yox idi bu haqda. Bizə maraqlı idi ki, Turizm Departamentinin planları necədir, fəaliyyət planı necədir, missiyası, gələcək planları bizə maraqlı idi. Biz də asosiallaşma müqaviləsində əsasən tələblərə cavab verməzdən əvvəl siz deyə bilərsinizmi, gələcək fəaliyyət planlarımız hansılardır? Əlbəttə ki, asosiallaşma müqaviləsinə əsasən başqa planlarınız da olacaq. Amma hazırda gələcək fəaliyyət planlarınız haqqında bizə nə deyə bilərsiniz? Mən başdan da qeyd elədim ki, hazırda strateji fəaliyyət planımız üzərində işləyirik. Təəssüflər olsun ki, 2010-cu ildən bu yana strateji plan üzərində işlənməyibdi. Departamentdə heç bir yenilik olmayıb. Yəni, siz demək istəyirsiniz ki, turizm sahəsinin inkişafı bizim üçün çox vacibdir, amma 2010-cu ildən bu yana fəaliyyət planı mövcud deyil. Bəli, yoxdur fəaliyyət planı. Bilirsiniz, ümumiyyətlə biz bu haqda danışırıq. Mən qeyd eləmək istəyirəm ki, ümumiyyətlə ölkəmizin belə fəaliyyət planı mövcud deyil. Siz necə ki qeyd edirsiniz ki, bizim internet portalında bu konkret fəaliyyət planını tapa bilmədiniz. Elə dövlətin də bu haqda fəaliyyət planı mövcud deyil. Amma müəyyən strateji planlar, deməli, istiqamətlər var ki, bu yöndə gedir dövlət, hökumət hərəkət edir və siyasəti nəzərdə tutan turizm sahələrinə inkişaf önəm verilir. Yəni, mən nəzərdə tuturam ki, bu halda Acara turizminin reklamı gedir, populyarlaşması, təbliğatı. Bundan əlavə, mövcud olan turizm sahələrinin inkişafına və yeni turizm sahəsinin potensiallarının təyin olunması ilə məşğuldurlar. Üçüncüsü isə bölgədə servisin inkişafıdır. Dördüncü isə əlbəttə ki, özəl sektorla sıx əməkdaşlıqdır. Bunun haqqında sifarişləri də
dövlətin özü, hökumətin özü qəbul etməlidir. Biz təcrübə ilə asosiallaşma müqaviləsinə əsasən təcrübə ilə turizm sahəsini inkişaf etdirməliyik. Bu isə əlbəttə ki, özəl sektorla, sıx əməkdaşlıqla baş verə bilər. Ölkədə turizm sahəsinin prioritet məsələ hesab olduğundan bu yana turizmin 4 istiqamətini dövlət inkişaf etdirməyə başladı. Bəs siz bütün bunları həyata keçirmək üçün, fəaliyyət planınızın gözə görünməsi üçün nə addımlar atdınız? Sentyabrın sonunda təxminən biz fəaliyyət planını ictimaiyyətə tanış edəcəyik. Məhz bundan sonra bu sənəd bizim internet portalımıza da yüklənəcək. Mənə maraqlıdır, bəs turizm sahəsinin inkişafında çaxır turizminin rolu necədir, nə dərəcədə məşhurdur, təbliğ olunur? Çünki asosiallaşma müqaviləsində məhz çaxır turizmindən də söhbət gedir. Ümumiyyətlə, turizm elmi, turizm termini dedikdə Gürcüstanda çaxır və turizm eyni termin kimi dəyərləndirilir. Bizim Batum Universitetinin rolu da böyükdür çaxır turizminin inkişafında. Bəli, bu haqda cənab Rostoma sual verəcək, o cavablandıracaq. Bizim bir neçə çaxırın dadına baxmaq üçün yerlərimiz var, evdə hazırlanmış çaxırın. Həmçinin mətbəximizə də çaxır daxildir. Bəli, məndə olan məlumata görə bizdə Acara çaxırı da xüsusi bir istiqamət götürübdür. Bu Acaraya gələn insanlar Acara çaxırının dadına baxırlar. Çünki başqa seçimləri yoxdur. Mən sözümü bitirməmişdim. Bəli, bizim deməli turizm fakültəsinin nəzdində baza yaranıbdır. Evdə hazırlanmış çaxırların saxlandığı yer var. Bizim hədəf bazarlarımızda həmin bu çaxırları turistlərin diqqətinə çatdırırıq və onu reklam edirik, təbliğ edirik. Xüsusi informasiya broşurları hazırlanıbdır. Xüsusi xəritə hazırlanıbdır. Cənab Rostom, bəs turistlərdə maraq necədir? Çaxır turizminə maraqları varmı bu sahəyə? Bilirsiniz, son illər görülən işlər öz nəticəsini göstərdi. Gözlənildiyi kimi bir çox çaxır təsərrüfatına məşğul olan insanlar çaxırın saxlandığı yerlər hazırladılar və turistlərə təklif elədilər ki, gəlib yoxlasınlar, maraqlansınlar. Kedi rayonunda belə yerlər 4 dənədir. Bir də çaxır evi var, orada yalnız Acara çaxırı deyil, ümumiyyətlə Gürcü çaxırlarının növləri hamısı bir yerdədir. Çaxır evi çox standartlara cavab verən müasir növ turist nöqtəsidir. Turistlərin sıx-sıx getdiyi yerdir və oraya çox turist müraciət edir. Çaxır evinin xidmətlərini dəyərləndirən bir çox xarici insanlar, xaricdən gələn insanlar öz xatirələrində bunu qeyd edibdir və bizə sonradan bizimlə əlaqə saxlayıblar. Xüsusilə Kedi rayonunda yerləşən 4 ədəd çaxır evlərinə diqqət böyüdü. Gələcəkdə də çaxır turizminin inkişafı üçün bir çox planlar var. Onlardan biri də Kedi rayonunda həm bu çaxır saxlanan yerlərin inkişafı planlaşdırılır, həm də çaxır zavodunun tikilməsi planda var. Ümumiyyətlə, üzümçülüyə dəstək olmaq üçün belə bir fəaliyyətlər vacibdir. Yəni ki, bütün bunlar turistlərin marağını nəzərə alaraq yaranır. Bir çox kənd təsərrüfatına məşğul olan insanlar var ki, məhz üzümçülüyə üz tutublar, çaxır saxlanılan yerlər hazırlayırlar ki, turistlər də onlara baş çəksin. Turistlərin sayı da daha çox artıb, ötənilə nisbətən bu il 3 dəfə çoxdur.
Belə ki, Acara dərəsini gözdən keçirdikdən sonra, Acara dərəsinə səyahət etdikdən sonra turistlər üçün turistik kampaniyalar, turist şirkətləri şam yeməyi hazırlayırlar. Bu şam yeməkləri həmişə çaxır evlərində açılır, şam süfrələri çaxırların dadına baxırlar turistlər, çox hallarda dequstasiyalar da olur, həmçinin çaxır alma imkanı da verilir onlara. Turistlərdə belə maraq olduğuna görə fermerlərdə bu tələbatı nəzərə alıb özləri bu turizm inkişafı üçün müəssisələr yaratma qərarlarına gəliblər. Bəs necə düşünürsünüz? Fermerlərin bu istiqamətdə öz müəssisələrini inkişaf etdirməsi üçün dövlət onlara yetərincə dəstək olurmu? Mən qeyd eləmək istəyirəm ki, bu günlərdə mən Dövlətin və Kənd Təsərrüfatı Nazirliyinin turizmin inkişafı üçün planlaşdırdığı işlərlə tanış oldum. Grant proqramlarla, layihələrlə tanış oldum. Yəni, bu proqramlarda, layihələrdə qurğuların alınması, kənd təsərrüfatına lazım olan alətlərin gətirib quraşdırılması daxildir. Bəs fermerlərə grant haqqında məlumatlar verilirmi? Əlbəttə, onlara məlumat verilir, imkan verilir, deməli xəbər verilir. Onlar öz çaxırlarını hazırlayırlar, öz şüşələrinə onu doldururlar və imkan yaranır ki, onlar çaxır evləri də tikələr, istifadəyə verələr. Amma daha çox məsləhətlər və yardıma ehtiyacı var fermerlərin. Bu istiqamətdə bir çox işlər hələ görüləsidir. Ну, мимар тулеби чёркидё бэври рамарис мосагвары бэри. Cənab Mambuka, siz fəaliyyət planı haqda danışanda qeyd elədiniz ki, servislərin fəallaşması üçün də fəal işlər görürsünüz. Əlbəttə siz də mənimlə razılaşarsınız ki, üzərində işləməsi lazım olan məsələlərdən biri də tariflərdir. Yəni, xidmətlə tarif üst-üstə düşmür. Bəs turist departamentində belə bir fəaliyyət planı yaxud da bir proqram hazırlanırmı ki, bax, bu bazarda xidmətlə tarifin qiymətləri üst-üstə düşsün, balanslaşdırılsın və ölkəmizə gələn turist də narazı getməsin. Bəli, mən sizinlə razılaşıram. Qiymət və xidmət arasında tarazlıq həqiqətən də yoxdur. Bəli, Turizm Departamenti öz səlahiyyətləri çərçivəsində tariflərin tarazlaşması üçün bir çox tədbirlər görür. Bəli, belə ki, saxlama və qidalanma servislərini təklif edən əməkdaşlarla, insanlarla treninqlər keçirilir. Müxtəlif zəncirvari bəndlərin nümayəndələrinə treninqlər keçirilir. Bəli, bununla, bu treninqlərlə xidmət yaxşılaşacaq, xidmətin keyfiyyəti artacaq. Bəs qiymət necə olacaq? Biz bundan əlavə həmçinin başqa bir layihəmiz də var. O layihə çərçivəsində obyektlərə gedirik və obyektlərdə satılan, satışa qoyulan məhsulların keyfiyyətini yoxlayırıq, monitoring aparırıq. Bəs bu yeni proqramınız çərçivəsində obyektləri yoxlamağa nə qədər vaxtdan bir gedirsiniz? Sizi obyektlərin sahibləri bir həftədə bir gün mü gözləyirlər, ayda bir dəfə mi? Bəli, bu layihə çərçivəsində biz hansı obyektə nə vaxt gedəcəyimizi ictimai səsləndirmirik. Çünki biz deyirik ki, təbii şəraitləri gedib orada görək, təbii şəraitin şahidi olaq. Ötən il belə bir layihəmiz yox idi. Ötən il sadəcə olaraq hazırlıq kursları həyata keçirildi və treninqlərdə hazırlıq görən insanların işlərini isə bu il beləcə monitoring keçirərək yoxlayırıq. Eyni monitorinqlər həmçinin çaxır istehsal edən insanların obyektlərində də aparılır. Onların işlərini də yoxlayırıq. Bəli, sosiallaşma müqaviləsinin bəndlərindən birində də xidmətin keyfiyyətləşməsi, mükəmməlləşdirməsi qeyd olunubdur. Hər şey aydındır, yalnız tariflərin enməsi biraz aktual mövzuya çevrilibdir. Bilirsiniz, Turizm Departamenti sadəcə olaraq səlahiyyətlər çərçivəsində fəaliyyət göstərə bilir, o tarifləri endirə bilməz.
Bəli, aydındır ki, dövlət özəl şirkətlərin işinə qarışa bilməz, amma tariflərin stabilləşməsində onlara yardımçı ola bilər. Bəli, bu dəstək də ki, budur ki, biz hazırlıq edirik, onları hazırlayırıq, treninglər keçirik və beləcə də onların servislərinin yaxşılaşdırılması, keyfiyyətini yaxşılaşdırılmasına imkan yaranır. Bəli, amma belə də ki, treninglər, hazırlıq kursları yetərli deyil. Bayaq söhbətimiz əsnasında Cənab Rustum Türkiyənin çox yaxşı nümunə gətirdi, Türkiyəni misal çəkdi. Cənab Rustum, olarsa təkrarlayın fikirlərinizi. Rustum bəy, xahiş edirəm, siz qeyd edin, görək Türkiyədə qiymətlərlə tariflər necə balanslaşdı, tarazlaşdırıldı. Bağışlayın, imkan verin, mən sözümü bitirim, fikrimi bitirim. Bəli, bəli, mütləq. Bilirsiniz, bizim bu gördüyümüz işlər yetərli deyil bu sahə üçün, amma bu sahənin inkişafına nail olmaq üçün kompleks fəaliyyət planı mövcuddur ki, onu da həyata keçirmək üçün illər lazımdır. Konkret nəticə əldə eləmək üçün bu illər keçməlidir. Biz illərlə bu insanlarla işləməliyik. Bənzər layihələr tez-tez keçirilməlidir, layihələr həyata keçirilməlidir və servislərin keyfiyyətini beləcə yaxşılaşdıra bilərik. Bəli, xahiş edirəm, Rustum bəy Türkiyə nümunəsini səsləndirsin, tamaşaçılar üçün də çox maraqlıdır. Türkiyə misalında əsasən nəyi nəzərdə tutulması maraqlıdır. Ötən əsrin hələ 90-cı illərindən iqtisadi problemlər Türkiyədə özünü göstərməyə başladı həmin illər. Dəniz sahilində, Türkiyədə dəniz sahilində Türkiyə hökuməti turizmin inkişafı üçün proqram həyata keçirməyə başladı. Həmin zaman kreditlər verilməyə başladı. Çox güzəşli və uzun müddətli kreditlər idi. İndustriya sıx fəaliyyətə başlayana qədər kreditlər ödənmirdi və sonradan fəaliyyətə iş başlayanda artıq kreditləri ödəməyə başlayırdı fermerlər. Qeyd etmək lazımdır ki, dövlətin rolu çox böyükdür və vacibdir bu işdə. Hökumət, dövlət yaxşı biznes şəraiti yaradırsa və bununla da bir çox insanlarda iqtisadi vəziyyətinin düzəldilməsi üçün istək yaranır ki, hansısa sahədə müəssisə inkişafına başlasın, müəssisə işlətsin. Mən düşünürəm ki, Türkiyədə bu başlanılan proqram çox gözəl nəticə verdi. Vergilər sahəsində də onlarda bu sistem nəzarət olunubdur. Çox əlverişlidir. Orada artıq bir il ərzində fermerin istehsal edən insanın il ərzində nə qədər vergi ödəyəcəyini əvvəlcədən bilir. Bu heç də qonaqların sayından asılı deyil. Bu da çox böyük güzəşt deməkdir. Ona görə də biz sezon olmadığı halda Türkiyə turizmində qiymətlərin nə qədər aşağı olduğunu görürük. Bilirsiniz, bizim regionda keyfiyyətli məhsullar hazırlandığına görə dövlət tərəfindən vergi sistemləri də biraz fərqli olur. Turizm sahəsini nəzərə alaraq, turizm sahəsində olan prosesləri nəzərə alaraq standart tariflər dəyişdirilməlidir. Bəs necə düşünürsünüz? Nəyə görə Gürcüstan hakimiyyəti, qonşu Türkiyə hakimiyyətinin bu dəniz kənarı turizm mövzusunu nümunə kimi özünə götürmədi? Gürcü tərəfi bunu özünə götürsəydi daha çox irəliləyiş olardı. Sizin fikriniz necədir? Çünki bir mənalı olaraq səsləndirilir ki, turizm bizim ölkənin prioritet məsələlərindən biri olmalıdır. Bilirsiniz, bütün bunlara dialoglar lazımdır, danışıqlar aparılmalıdır. Biz indi turizm departamenti ilə əməkdaşlıq edirik, turizm fakulteti ilə əməkdaşlıq edirik. Bu yaxınlarda biz konferans keçirdik birgə əməkdaşlıq nəticəsində. Orada 12 ölkədən 120 nəfər gəlmişdi bu sahənin mütəxəssisləri və dağda turizmin
yaranması və inkişafı üçün nələr, nə etməli olmağımız haqqında müzakirələr aparırdıq. Bəli, bəli, bizim televiziyada həmin görüşün, seminarların informasiya dəstəyi idi. Bizə həmin konfransda bizə dedilər ki, sizin qonşu ölkənizdə, Trabzon dağlarında məhz turizm sahəsi inkişaf edibdir, onu nümunə götürmək olar. Biz sıfırdan başladıq, son 10 il ərzində orada yaşayan insanlarda da maraq yarandı və turizm sahəsinə önəm verildi. Həmin ərazilərdə yaşayan insanlar üçün bax, məhz bu turizm sahəsi gəlir mənbəyinə çevrildi. Rostom bəy, çox maraqlı söhbət aparırsınız. Mən sizə söz verirəm ki, bu mövzuya yenidən qayıdacaq. Çünki bu həm tamaşaçılar üçün, həm də ölkəmizə gələn turistlər üçün çox maraqlı bir mövzudur. İndi canlı yayıma bizim tamaşaçımız qoşulubdur. Onunla əlaqə saxlayaq. Bəli, siz efirdəsiz, buyurun. Salam. Bəli, siz salamlayıram. Salam, mən də qonaqlarınızı salamlayıram. Bilirsiniz, turizm agentliklərinə turistlər haqq ödəyirlər, pul ödəyirlər və bu tariflər heç nəzarətdə saxlanılmır. Ola bilərmi ki, dövlət tərəfindən həmin tariflər tənzimlənə? Bəs dövlət bu tariflərə qarşarsa, bu necə ola bilər, hansı istiqamətdən qarşıra bilər? Zənginiz üçün çox təşəkkürümüzü bildiririk. Bəli, təbii ki, bizim mövzumuzun davamı idi bu sual. Söhbətinizə davam edə bilərsiniz. Sualı mən dəqiq başa düşmədim. Bilirsiniz, sual verirlər ki, dövlət necə qarşıra bilər özəl şirkətin tariflərinə. Bəli, bilirsiniz, mən dövlətin qarşılmasından bağlı hissəni başa düşdüm, amma sualın əvvəlini başa düşməmişdim. Bilirsiniz, bəli, əlbəttə dövlətin rolu tariflər mövzusunda da böyükdür, amma o belə ciddi şəkildə qarışa bilməz şirkətin işinə, amma tarif, deməli, vergiləri azaltmaqla, kreditlərin faizlərini azaltmaqla bu işə təkan verə bilər, şirkətə yardımçılıq edə bilər. Belə olarsa, əlbəttə ki, qiymətlər azala bilər və əlverişli ola bilər. Rostom bəy, bəs Türkiyədən əlavə Avropa İttifaqına üzv olan ölkələrdən siz nümunə çəkə bilərsinizmi ki, öz biznesini, öz turizm biznesini məhz inkişaf etdiribdir? Bəli, eyni mexanikaya İspaniyada başvurmuşdu öz zamanında. Valyuta məzəmməsinin dəyişməsi zamanı əlverişli valyuta kursu tətbiq eləmişdi ölkədə İspaniya rəhbərliyi. Bilirsiniz, dövlətin belə şeylərə qarışması çox vacibdir və yaxşı nəticəyə də gətirir. Məhz elə hava limanlarını deyək, təyyarə qiymətləri sərnişinlər üçün əlverişli tərtib olunmuşdu. Bu da bir növ iqtisadi inkişafa təkan verirdi. Turistlər həmin ölkəyə çox səyahət etdilər. Turistlərin sayı çoxaldı, gəlirlər artdı və dövlətin büdcəsinə xeyli məbləğ daxil oldu. Bəli, bu reaksiya zəncirvaridir, əlbəttə ki. Buna iqtisadiyyatda multiflatik sistem deyirlər və öz-özünə getdikcə gəlir arta bilir. Mən düşünürəm ki, başlanğıc artıq var. Ukraynaya gediş-gəliş haqları azalıbdır. Bizimkilər reaksiya göstərdilər buna. Avropa İttifaqına daxil olmuş ölkələrdə təyyarə ilə uçuş çox vacibdir. Ona görə də bu sahəyə diqqət ayırmaq da yaxşı olardı. Çox maraqlı söhbət edirsiniz. Biz bu mövzunu mütləq davam etdirəcəyik. O da maraqlıdır ki, Gürcüstan hökuməti tariflərin azalması, enməsi üçün nə işlər görür. Bir də maraqlıdır ki, gələcəkdə Avropa İttifaqına İttifaqı ilə asosiallaşma müqaviləsi imzalandıqdan sonra hansı güzəşlərdən istifadə edə biləcəyik. Reklam pauzasından sonra biz mütləq ekranlara qayıdacağıq. Kanalı dəyişməyin. Çox maraqlı söhbətlərimiz olacaq. Sə
Reklam pauzasından sonra qonaqlarla birlikdə efirə qayıdırıq. Verilişimiz davam edir. Bizə indi qoşulan tamaşaçıların diqqətinə çatdırmaq istəyirəm ki, söhbətimizə qoşulmaq istəsəniz, biz Gürcüstanda turizm potensialından Avropa İttifaqının bizdən tələb elədiyi öhdəliklərdən danışırıq. Xatırladaq ki, ötən il Avropa İttifaqı ilə asosiallaşma müqaviləsinə imza attıqdan sonra biz bir çox öhdəliklər üzərimizə götürdük və Avropa İttifaqı ölkələrinin tələblərinə cavab vermək üçün turizm sahəsini də inkişaf etdirməliyik. Studiyamızda isə Acara Turizm Departamentinin rəhbəri və rəhbər müavini Mamuka Berzenişvili və turizm məsələləri üzrə ekspert Rostom Beridzi studiyamızdadır. Elə buradaca telefon nömrəmizi də sizə xatırlatmaq istəyirəm. Əgər sizdə maraqlı suallar varsa və suallarınıza cavablar almaq istəyirsinizsə, canlı yayıma zəng vurun. Telefon nömrəmiz 0422-27-69-25-dir. Söhbətimizə davam etdiririk. Biz reklam qədər turizm sahəsinə hökumətin nə kimi təkan verməsindən danışırdıq, nə kimi dəstək ola biləcəyindən danışırdıq. Əsasən də özəl şirkətlərin tarifləri tənzimləməsi üçün hakimiyyətin rolundan da danışdıq. Nə deyə bilərsiniz? Turizm sahəsində fəaliyyət göstərən biznesmenlər tarifləri necə azalda bilərlər? Mən bu təqdirdə turizm departamentinin səlahiyyətləri çərçivəsində sizə öz fikrimi bildirə bilərəm. Deməli, turizm departamenti vasitəçidir. Belə ki, özəl şirkətlərin vəziyyətini hakimiyyətə çatdırır. Biz, yəni, qərarların qəbulunda iştirak edən bir xidmət deyilik. Biz sadəcə olaraq öz təşəbbüslərimizi hakimiyyət üçün irəli sürə bilərik. Qərar verici orqan deyilik. Əlbəttə ki, biz vergilər sahəsində, infrastruktura istiqamətində olan problemlər haqqında dövlətə məlumat vermişik. Hakimiyyət nümayəndələri bu haqda məlumatlıdırlar. Amma bu elə bir məsələlərdir ki, sadalığı məsələlər, elə bir məsələlərdir ki, tez həll ola bilməz. Yəni, buna zaman lazımdır. Elə vergilər üzrə güzəştlərin tərtib olunması da vaxt keçdikcə mümkün ola bilər. Güzəştli tariflər təklif etmək üçün müvafiq orqanlar çalışırlar bu məsələ üzərində. Cənab Mambuqa, siz yəni deyirsiniz ki, bu məsələ üzrə işləyirlər. Bəli, əlbəttə. Yəni, siz deyirsiniz ki, bu layihə həmin bu prosesin gedişatını tezləşdirə bilər. Bəli, mütləq tezləşdirər. Cənab Rostum, siz insan ehtiyaclarının xidmət servisi baxımından, artımından danışırdınız. Biz bilirik ki, bu sahədə kadr çatışmazlıqları var. Universitetdə də bu sarıdan tədbirlər görürlər. Bəs siz tərəfdən hazırlanan proqramlar, hazırlıq proqramları nə dərəcədə üst-üstə düşür? Avropa standartlarına cavab verirmi hazırlıq kurslarınız? Bəli, bu sual bizim üçün çox vacibdir. Bəli, bilirsiniz, asosiallaşma müqaviləsində bizim insan ehtiyatlarından, insanların peşəkarlığından, mütəxəssisliyindən söhbət gedir. Tələblər çox böyük, yüksəkdir. Bizim turizm fakültəsi bu sarıdan işləyir və bizim məzunlarımız artıq bu standartlar haqqda məlumatlıdırlar. Biz artıq industriya sahəsinin çatışmazlıqlarından, qıtlıqlarından da xəbərdarıq. İldə 2 dəfə top menecmentlərlə görüşlər həyata keçiririk. Onlar bizə nəyin düz həyata keçirmədiklərimizi danışırlar, göstərişlər verirlər, mütəxəssislər, necə mütəxəssislər tələb oluna bilər, bu haqda bizə məlumatlar verirlər. Biz də öz tərəfimizdən industriya servislərinin yaxşılaşması üçün nələrə ehtiyac duyulduğunu onlara bildiririk. Bəs neçə il lazımdır ki, konkret nəticə əldə olunsun? Mən demək istəyirəm ki, biz çox irəlilədik. Bu son illər artıq bizim tələbələrimiz Almaniyada təcrübə götürürlər. Orada Almaniyada
mehmanxanalarda və restoranlarda çalışırlar. Yüksək servisi öyrənirlər. Demək olar ki, 50 nəfər tələbəmiz vətənə geri qayıdacaqlar və industriya sahəsində mövqe tutacaqlar, işləyəcəklər. Oradan qayıdan tələbələr artıq keyfiyyətli, yüksək dərəcəli mehmanxanalarda və digər şirkətlərdə menecer vəzifəsini tutacaqlar. Mən düşünürəm ki, bu sarıdan treyninqlər, seminarlar, yüksək səviyyəli peşəkarlardan, mütəxəssislərdən bilgi almaq çox vacibdir. Bizim fakültəmizdə xaricdən gələn mütəxəssislər çoxdur və çox gözəl, bilikli, təkmilləşmiş mütəxəssislər tələbələrlə işləyirlər. Onlar yeni mütəxəssislərin yetişməsində əmək qoyurlar. Biz beləcə yüksək standartlara cavab verən yoldayıq və beləcə də davam edirik. Cənab Mamuqa, mən sizə sual vermək istəyirəm. Belə ki, asosiyalaşma müqaviləsini imzaladıqdan sonra həmin sənəddə bizə bir çox şərtlər qoydular, bir çox tələblər üzərimizə qoydular ki, bunları öhdəliklərə əməl etməliyik. Mən bu qəbul edirəm ki, bunları yerinə yetirmək çox çətindir. Ancaq mən sizə sual vermək istəyirəm ki, ən çətini hansı ola bilər, hansı bənd ola bilər? Və bir də ki, siz Turizm Departamenti olaraq hansısa nazirliklərlə əməkdaşlıq edərək bu sənədləri yerinə yetirəcəksinizmi? Nümunə üçün deyim, Mədəniyyət Nazirliyi ilə əməkdaşlıq edərək turizm, deməli, mədəni abidələrlə bağlı turizmin inkişafı üçün belə bir şeylər planlaşdırırsınız mı? Bilirsiniz, mən bu sualı ona görə verdim ki, bu sənədə əsasən abidələrin qorunması, abidələrin ziyarəti sarıdan çox tələbat böyükdür. Eyni ilə Ətraf Mühitin Mühafizəsi Nazirliyi ilə necə əməkdaşlıq edəcəksinizmi? Çünki turistlərin sayının çoxalması müəyyən dərəcədə ekoloji ziyan vurmaya səbəb ola bilər. Həqiqətən də nazirliklərlə əməkdaşlıq planlaşdırılırmı? Planlaşdırılırsa da hansı sahədə? Gəlin belə bir başlayaq ki, hökumətdə turizm agentliyi turizmi inkişaf etdirən bir orqan deyil. Turizm kompleks məsələdir və bəli, mən də kompleks olaraq sual verirəm sizə. Mən kompleks olaraq sual verdim sizə. Mən asosiallaşma müqaviləsinə əsasən bizim öhdəmizə qoyulan məsələləri hamısını sizə tapşırmıram ki. Bəli, mən də sizin sualınıza cavab verirəm və ola bilsin ki, sizin sualınızı düzgün tamaşaçılar düzgün qəbul etməsinlər və ona görə də deyirəm ki, Turizm Departamenti turizmin inkişafı üçün işləyən departament deyil. Biz departament olaraq sadəcə olaraq koordinasiya kimi vasitəçilik edirik. Məsələn, Kənd Təsərrüfatı Nazirliyi ilə, Səhiyyə Nazirliyi ilə əlaqələndiririk bunları. Abidələrin Mühafizəsi Nazirliyi, Ətraf Mühitin Mühafizəsi. Onları biz yönləndiririk ki, elə fəaliyyət göstərsinlər ki, ölkənin turizm siyasəti ilə addım-addım işləyə bilək, addım-addım irəliləyək. Nümunə kimi deyim, əgər Ətraf Mühitin Mühafizəsi Agentliyi müəyyən bir abidənin təmirini planlaşdırırsa, belə olan halda o Turizm Departamentindən ən tələb olunan, ən müasir, ən populyar abidələrin siyahısını istəyə bilər. Kənd Təsərrüfatı Nazirliyini götürək. Əgər Kənd Təsərrüfatı Aqrar sahədə bir layihə həyata keçirmək istərsə, onda Turizm Departamenti ilə əməkdaşlıq edər və birgə məsləhətləşərlər. Bu zəncirvari bir bəntlər birləşirlər, bir-birlərinə bağlıdırlar və nəticədə turizmin inkişafına çalışırlar. Bu asosiallaşma müqaviləsi imzalandıqdan sonra səlahiyyətləriniz çoxalmadı ki, tələbatlar artmadı ki,
konkret olaraq bu yöndə bir dəyişiklik varmı? Yəni, asosiallaşma müqaviləsi imzalandıqdan sonra əməkdaşlığı necə davam etdirirsiniz? Bilirsiniz, asosiallaşma müqaviləsi imzalandıqdan sonra tələbat da çoxaldı, bizim özümüzdə həvəs də artdı və işlərimiz də artdı. Çünki bizdə həvəs yarandı ona görə ki, biz artıq Avropa İttifaqına daxil olma perspektivinə malikik və Avropa təcrübəsini toplaya bilərik. Onların təcrübələri ilə əvvəlcə tanış ola bilərik. Orada müqavilənin bir bəndində konkret olaraq kadrların inkişafı, hazırlanması, təcrübə toplaması ilə bağlı yazılıbdır. Qarşılıqlı əməkdaşlıq, sıx əlaqələr və təcrübələrin bölüşülməsi iki tərəf də bu işdə fəal olmalıdır. Bu yalnız bizim öhdəliklərimiz deyil, həmçinin onların fəallığını da tələb edir. Asosiallaşma müqaviləsi ilə nəzərdə tutulan layihələr və artıq bizdə həyata keçirilmiş layihələr, nümunə kimi deyim, hazırlıq kursları, infrastruktur layihələr, turistik məhsulların inkişafı. Bu işlərə artıq başlanılıbdır və biz asosiallaşma müqaviləsi ilə ayaqlaşmaq üçün daha dərindən bu işlərlə məşğul oluruq, daha keyfiyyətli həyata keçirməyə çalışırıq. Cənab Rostom, yəqin siz də asosiallaşma müqaviləsi ilə tanış olmuşsunuz və bəndləri oxumuşsunuz. Mənə maraqlıdır ki, siz necə düşünürsünüz? Bu tələblərdən hansı bizim ölkəmizdə həyata keçirilməsi, hansının həyata keçirilməsi çətin ola bilər? Bizdə həyata keçirilməsinin üçün şəraitin olmadığı məsələ hansıdır? Biz bunu bilirik ki, turist sahəsi bir çox istiqamətlərin birləşməsindən ibarətdir. Burada nəqliyyat, energetika, infrastruktura, rabitə, sığorta, banklar, bütün bunlar əhatə dairəsidir, hansı ki bu ölkəmizə gələn turistə xidmət göstərir. Turizmin yaranmasında körpə uşaqlar belə iştirak edirlər, yəni hamının görəsi iş var bu turizm sahəsində. Bilirsiniz, hər bir insan ölkəmizə gələn turistlə qarşılaşa bilər və buna hazır olmalıdır. Bəli, başa düşürəm, amma bu asosiallaşma müqaviləsindən əvvəl də var idi. Bilirsiniz, bu müqavilə imzalandıqdan sonra cavabdehlik daha da artmalıdır. Yerli özünü idarələrin görəcəyi işlər çoxdur. Deməli, elə özünü idarələr var ki, orada kəndlərdə turizmin inkişafına ehtiyac duyulur və belə yerli hakimiyyətlər fəal olmalıdırlar, proqramları nəzərə alaraq fəaliyyət göstərməlidirlər. Bilirsiniz, dağlıq rayonlar bizdə çoxdur. İnsanların ölkəmizdə qalması üçün vətəndaşlarımızın miqrasiyasına təkan verməməsi üçün bu turizm çox gözəl vasitədir. Turizm bir növ həm də infrastruktura ilə də əlaqəlidir. İnfrastruktur məsələləri yoluna qoymalıyıq və gələn turistlərdən sorğu apararaq, onların fikirlərini nəzərə alaraq infrastruktura sistemini səhmana salmaq lazımdır. Bilirsiniz, turistlər Gürcüstanın hər yerində olacaqlar, dağında, dənizində, çayında, meşəsində, hər yerimiz turistlər üçün perspektivli və maraqlıdır. Ona görə də yollarımız düzəlməlidir, infrastruktura sistemi səhmana salınmalıdır. Çox maraqlıdır, turistlərin başqa hansı rəyləri var idi bu sahədə. Biz Xixani dərəsində olanda əlbəttə turistlərin fikirlərini dinlədik, orada konfransımız var idi. Orada Alman ekspert qeyd elədi ki, yollar çox uzundur, onlar motosikletlə də hərəkət edə bilərlər lazım olarsa. Qonaqpərvərlik sarıdan çox yüksək qiymətləndirdilər orada bizi. Onlar elə evlərdə qonaq oldular ki, o evlərdə yaş nöqtələr yol səliqəsində idi, evin hər bir şəraiti var idi. Biz ona görə də çox şadıq ki, dağlıq rayonlarda da, dağlıq yerlərdə də
Evlərdə şərait yaxşıdır. Xarici turistlər, ekspertlər bizim şəraitlərdən razı danışsalar da ilk növbədə yollarımızın səliqəyə salınmasını istədilər. Geridə qalan ünsiyyət, əlaqələr hamısının səliqədə olduğunu dedilər. Bələdçilər məsələsini də irəli sürdülər. Bələdçilərimiz xaricdən gələn turistlərə xarici dildə hər şeyi ətraflı başa salmalıdırlar. Fransız, alman dillərini bilməlidirlər. Biz tələbələrdən xahiş edirik ki, yay fəslində öz kəndlərinə qayıtsınlar. Onların arasında fransız dilini, alman dilini bilənlər var. Və kəndə qayıdaraq buraya gələn, ölkəmizə gələn insanlara Gürcistanı tanış edələr. Mən də elə bələdçilərlə bağlı sizə sual vermək istəyirdim. Nümunə bilirsiniz, elə turistlər var ki, özləri ilə birlikdə bələdçi də gətirirlər. Nümunə də çəkə bilərəm. Türkiyədən gələn turistlərin yanında öz Türkiyə vətəndaşlığı, türk dilli bələdçi də olur. Elə həmin bələdçi Batum haqqında onlara məlumat verir. Necə düşünürsünüz, bu nə dərəcədə məqsədə uyğundur? Hakimiyyət bu yöndə hansısa nəzarətlər qoymalıdır mı? Çox maraqlı sualdır. Bizim fakültəmizdə Türkiyə vətəndaşlı tələbələr var. Burada bələdçilik oxuyurlar və bələdçi kimi işləyənlər də var. Mən onlara sual da verdim, maraqlandım ki, ölkəmizə gələn qonaqlara hansı mətnə əsasən məlumat verirlər, bizim haqqımızda nələr çatdırırlar. Mən xahiş elədim ki, tarixlə bağlı, tarixi necə başa salırlar, onu tərcümə edələr. Demək istəyirəm ki, onlar real tarix üzərindən danışırlar. Orada Osmanlı imperiyası, sonra Rusiya imperiyası ilə bağlı danışırlar. Əsas faktlar heç də dəyişdirilməyibdir, amma emosiyalar fərqlidir. Mən deyərdim ki, turizm industriyası həddindən artıq şəffafdır. Milli maraqları özündə daşıyır. Mən televiziya vasitəsilə yüksək vəzifədə olan insanlara demək istəyirəm ki, milli məsələlərin qorunmasında, milli maraqların qorunmasında diqqət ayırsınlar. Bizə xaricdən gələn, bizdə təhsil alan tələbələrimiz çoxdur. Bizdə tələbələr, qeyd elədiyim kimi, tələbələrimiz bələdçi kimi fəaliyyət göstərirlər. Nümunə kimi deyim, Batumda bir çox şirkətlər, turistik şirkətlər fəaliyyət göstərir ki, orada türklər çalışırlar, türk vətəndaşı, amma bizdə təhsil almış insanlar. Ona görə də istərdim ki, milli maraqlarımızın qorunması üçün təhlükəsizliyə riayət edək, nəzarəti artıraq. Tam xəlb qanvitarəbəs də fikrof ro amxri ratkaunda müştəlivani də samuşova ikniba. Erveli rat şeyli və amşət xılaşı gətirəs. İlk növbədə bu sahədə bizim bələdçilərimiz, motivasiyalı bələdçilərimiz lazım olacaq. Biz xarici şirkətlərə peşəkar, mütəxəssis bələdçiləri dövlət tərəfindən təklif edə bilərik. Bazar tələbatından irəli gələrək biz onlara sadəcə olaraq təklif edə bilərik. Onların özləri seçim etməlidirlər. Zorla onlara bələdçi verməli deyilik ki. Ola bilsin müəyyən maaş əvəzində onlara bu bələdçiliyi təklif edək, yaxud da deməli, dövlət tərəfindən dəstək kimi bu bələdçiləri onlara təklif edək və maliyyə dəstəyini dövlət tərəfindən ödənsin. Yəqin ki, bunu onlar qəbul edərlər və bu çox vacib məsələdir. Mən bilirəm ki, son illər Turizm Departamenti ən sayda bələdçilər hazırlayır. Müxtəlif dillərdə bələdçiləriniz sizin var. Bəs necə düşünürsünüz? Bu proqramdan sonra bələdçiliyə maraq azaldı mı? Çünki şəhərimizdə biz başqa-başqa millətlərdən olan bələdçilərə rast gəlirik, hansılar ki, öz şahidlərinə şəhərimiz haqda bələdçilik edirlər. Bilirsiniz, bizim proqramımız sadəcə olaraq yerli bələdçilərin biliklərini artırmaq, onları mütəxəssisləşdirmək üçün həyata keçirilirdi. Amma bizim hazırda problemlərimizdən bələdçilik, restoranlar və mehmanxanalarda servislərin biraz səviyyəsinin az olması ilə bağlı problemlərimiz və gəldikdə isə
Bilirsiniz, hazırda hər bir insan bələdçi ola bilər. Bilirsiniz, çünki bələdçilərin lisenziya alma tələbatı kimi belə bir şey yoxdur. Dövlət tərəfindən nəzarət olunmur. Necə ki, hər bir insan taksist ola bilir, eyni ilə bələdçilər də belədir. Bəs hansısa servislərin təklif olunması, bu istiqamətdə hansısa işlərin görülməsi planlaşdırılmır ki, yoxsa sizdə məlumat yoxdur? Əlbəttə ki, planlaşdırılır. Biz bu haqda dövlətə, hakimiyyət nümayəndələrinə məlumat vermişik və bilirlər ki, bu sahəni səhmana salmaq lazımdır. Bilirsiniz, cənab Mamuka, mən sizə sonuncu sualımı vermək istəyirəm, çünki tamaşaçılara maraqlıdır ki, asosiallaşma müqaviləsindən sonra standartlara cavab verəndən sonra müəyyən tələbləri nəzərə aldıqdan sonra adi vətəndaşlar hansı faydanı görəcəklər? Turistlərin sayı nə qədər vaxta arta bilər və vətəndaşlarımız iqtisadi faydanı nə zaman əldə edə bilərlər? Bilirsiniz, dəqiq vaxtı demək biraz çətindir, çünki bizim hələ fəaliyyət planlarımız var. Bilirsiniz, uzun müddətli layihələr həyata keçirəcəyik biz bundan sonra. Amma proqnoz verə bilərəm ki, belə deyək, ən azı asosiallaşma müqaviləsinin tələblərini nəzərə alsaq, ən azı heç olmazsa 10 il lazımdır. Bilirsiniz, bütün bu problemləri aradan qaldırmamız üçün, o tələblərə cavab verməmiz üçün ən tezi 10 il bizə vaxt lazımdır. Bilirsiniz, hər şey bizdən asılıdır. Görüləsi işlər də çoxdur. Biz bu 10 ili 5 ildə edə bilərik, əksinə 25 ildə ilə də görə bilərik. Yəni, yaxın 2-3 ildə radikal dəyişmə gözləməyək. Bilirsiniz, bütün bu dəyişikliklərdən sonra, tələblərə cavab verəndən sonra onsuz da ölkəmizə turistlərin sayı artacaq. Məhz bu problemləri aradan qaldırdıqdan sonra biz turizmin təmiz inkişafından danışa biləcəyik. Necə ki, bugün problemlərdən söz açdıq, onda artıq problemlər aradan qalxmış olacaq. Çünki bu problemləri aradan qaldırmasaq, biz turizm sahəsinin inkişafından danışa bilmərik. Ona görə də, çünki inkişafdan danışsaq 2-3 ildən sonra problemlər daha da arta bilər, turistlərin sayı azalar. Bilirsiniz, ona görə də biz hərəkət etməliyik, işlər görməliyik ki, pak, təmiz turizmin inkişafına təkan verilsin. Çox təşəkkür edirəm hər ikinizə, təşəkkür edirəm ki, vaxt tapıb gəlib bu mövzuda bizimlə söhbət etdiniz. Verilişimiz sona çatır. Təşəkkür edirəm ki, bizi izləyirdiniz. Sağ olun, sağlıqla qalın.